Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Xoş gördük hər birinizi. Bugün biz Ruf Fitness Mərkəzindən sizi salamlayırıq. Ruf Fitness Mərkəzinin Ruf Kitchen adlı proyektinə start veririk. Bugün biz Elnur Şıxəliyev ilə birlikdə mən Pərvin Həsənzadə sizin üçün dadlı, tamlı, ləzziz, sağlam qida hazırlayacaq. Sabah yeməyi olacaq da, mən bilənim. Bəli. Buyurun, Elnur müəllim. Əziz dostlar, əziz fitness sevərlər, mən də sizləri salamlayıram və bugün sizlər üçün, həmçinin idman sevərlər üçün çox önəmli olan bir resepti hazırlayacaq. Səhər yeməyi üçün pankeyik. Və bu pankeyi hazırlamaq üçün bizə lazım olan ingredientlər var ki, o ingredientləri sizə indi təqdim edəcəyim. İlkin olaraq bizə protein tozu lazım olacaq. Banan, yumurta, darçın, zeytun yağı və yulaf unundan istifadə edəcəyik. Bəs niyə yulaf unu? Yulaf ununun müsbət tərəfi odur ki, onun qlikemik indeksi aşağıdır və tərkibində çox önəmli olan liflər var. Və bu da sağlamlıq üçün çox vacibdir. Həmçinin qanda şəkərin miqdarını artırır. Gözəl, deməli, bugün sağlam yemək, İnşallah. Sabah yemək olacaq. Tamam. Elnur müəllim, gəlin, biz yavaş-yavaş bunları o dediyimiz hala gətirək. Tamam, başlayalım. İlk olaraq yulafının zəhməti olmasa 2 qaşıq əlavə edirsiniz. Tamam. Xörək qaşığı. Görək indi necə pişirirəm. Tak, 2 qaşıq. 1 qaşıq protein tozu əlavə edəcəyik. Tamam, açalım. Protein. Kakao. Çox gözəl şokolad dadı gəlir. Yəni, zövqə uyğun olaraq müxtəlif dadlarda protein tozlarından istifadə eləmək olar. Yəni, meyvəli, şokoladlı və fərqli dadlar seçə bilərsiniz. Tamam. 2 qaşıq dedinizsə? 1 qaşıq yetərdir. Hə, 1 qaşıq. Çünki 1 qaşığında 25 qram protein var, o da yetəri qədərdir. Sevdim. Bir az darçın əlavə eləyəcəyik. Müəyyən qədər, çay qaşığının yarısı qədər də yetərli olar. Bu qədər. Bəli. Biz bu günləri meyvə olaraq banandan istifadə edirik. Banandan fərqli olaraq müxtəlif meyvələrdən istifadə etmək olar. Yəni, bugünkü hazırladığımız pankeykdə əsasən banandan istifadə edirik. Bananı mən daha çox ümumiyyətlə qidadımda istifadə edirəm. Səbəb odur ki, banan özü mineral və vitaminlərlə çox zəngindir. Düzdür, onun da qlikemik indeksi yüksəkdir, amma müsbət tərəfi orada olan liflər, yəni idmançılar üçün daha önəmlidir. Bəli, tez doydurur. Ümumiyyətlə, proteinli qidalar insanı tox tutar. Nə qədər biz şəkərli, yəni karbohidratı bol olan qidalardan istifadə eləsək, bir o qədər də daha tez acırıq və daha çox qida qəbul edirik. Bunu bütövlüklə də? Yarısı yetərli. Yarısı yetərli. Mən adətən pankeykləri hazırlayanda öz qidamda almadan, çiyələkdən istifadə edirəm. Yəni, bacardığım qədər bodybuilder olduğuma görə qlikemik indeksi olan aşağı olan qidalara üstünlük verirəm. Ona görə, indi zövqə uyğun olaraq siz meyvələri dəyişə bilərsiniz. Elnur müəllim, bir az bizə ətrafı danışardınız bu su barəsində. İnsanlar gündə neçə litr deyim mi, neçə stakan mı deyim? Su həyat elementidir. Çox vacibdir, çox önəmlidir. Yəni, susuz orqanizm inkişaf eləyə bilməz. Bütün orqanizmə gedən metabolik proseslər, maddələr mübadiləsi sudan asılır. Bildiyimiz kimi, hər bir insan gün ərzində minimum 2-3 litr su qəbul edəməlidir. Amma çox təəssüf ki, bugün insanlar sudan az istifadə edirlər. Elə başa düşürlər ki, su istifadə edəndə kökəlirsən. Əksinə, suyu çox istifadə edəndə metabolizmada sürətlənir, maddələr müadiləsi də sürətlənəndə yağların yanması da çox sürətli baş verir. Ona görə də suyu yetəri qədər qəbul edəməliz lazım. Mən gündə çalışıram 1 litr yarım olsun. 1 litr hələ çox azdır. Azdır. 2-3 litrə qədər içmək çox önəmlidir. Nəzərə alaram və içərəm. Və sudan su içməyəndə ən azından heç olmasa kofe istifadə eləmək daha məsləhətlidir. Gün ərzində 6 çaşqa belə desək, yəni kofe qəbul edə bilərsiniz. Tamam. Çünki qəbul elədiyiniz o kofe ən azından gün ərzində 100-150 kalori sizdən enerji alacaq. Əziz dostlar, gördüyünüz kimi, Elnur müəllim, bura nə qalıb? Deməli, yulaf unu əlavə elədiyi, protein tozu əlavə elədiyi, banan əlavə elədiyi. İndi yumurta. 2 tam yumurtadan istifadə eləyəcəyik, 4 yumurtanın isə ağını istifadə eləyəcəyik. Gözəl. Davam edək. 2 yumurta. Bəli, tam.
4 yumurtanın isə ağından istifadə edəcəyik. Bu birinci yumurtamız. Bir məlumatı da sizə çatdırım, əziz izləyicilərimiz. Ümumiyyətlə, yumurta bildiyimiz kimi sadə molekulalı zülalda əsasən tərkibi, proteindir. Yəni, yumurta bu günləri qidamızda çox önəmli bir qidadır. Yəni, bütün idmançılar da, istər idman həvəskarları da yumurtadan daha çox istifadə edirlər. Çünki onun istifadə elədikcə həm rahat həzm olunur orqanizmdə, həmçinin də yağların yanmasında çox müsbət rolu vardır. Daha çox da yumurtanın ağından istifadə eləmək lazımdır. Çünki sarısının tərkibində həm yağ çoxdur, həmçinin də onun tərkibindəki fol turşusunun çox olması biraz qaraciyərin filtrasiyasında bəzi çətinliklər yaradır. 2 və axırıncı son 3 olmalıdır. Bir yumurtanın dağını əlavə eləyək. Tamam, olsun. Görürsünüz də necə evdar xanımam. Bax, yumurtanın ağını da sarısından ayıra bilirəm. Bir də zəhmət olmasa, yağ olaraq əsasən doymamış yağlardan istifadə eləməliyik. Çünki kərə yağından az istifadə olunur. Səbəb nədir? Ümumiyyətlə, doymuş yağların orqanizmdə zərərli keton cisimcikləri deyilən bir maddələr var. Onları çox istifadə eləyəndə doymuş yağları. Həmən o keton cisimciklərinin zərərləri çox alır. Və onu öyrə bacardığımız qədər doymamış yağlardan istifadə edirik. Zeytun da doymamış yağlar içərisində demək olar ki, ən xeyirlisidir. Tamam, çox güzəl. Neçə qaşıq olmalıdır? Bir xörək qaşığı yetərlidir. Mən belə başa düşdüm ki, bu hazırdır, bəli. Qarışıq tam hazır olandan sonra bişirmək üçün İzqaradan və yaxud da ki, tavadan istifadə etmək olar. Bu da belə. Elin mənim, bu bizim məhsulumuzun qatı, hazır forması. Əziz izləyicilər, baxın belə. İndi biz bunu bişiririk. Bəli. Mən də istəyirəm o aşbazlar kimi. Bəh, bəh, bəh. Əziz izləyicilər, insanın özünü bu qədər də işləyir. Bir nüansı da qeyd edeyim sizin üçün ki, bunun müsbət tərəfi odur ki, bu pankekin. Bunun tərkibində nə maya var, nə də şəkər var. Yəni, bu hər iki məhsulun olmamağı tam bunun diyetik halda olmağını göstərir. Və gözəl fit bədənə sahib olarsınız və yeyə fit bədənə sahib ola bilərsiniz. Sağlam qidalanmaq lazımdır ki, sağlam olasınız. Vət uşa, vsə. Götürürük bunları. Bu pankeklər hazır olduqdan sonra onları hər zövqə uyğun olaraq müxtəlif meyvə siropları, məsəl üçün burada da bir sirop var, göstərək sizə. Mən daha çox bundan istifadə edirəm, çünki tərkibində şəkər fəthi sıfır vəziyyətindədir, yəni şəkərlə yağlar. Yəni müxtəlif meyvə siropları ilə kəsməkdən istifadə eləmək olar, baldan istifadə eləmək olar. Yəni, bir şeyə qeyd edeyim ki, insanlar elə düşünür ki, şirin yemək olmaz, bal olmaz, meyvə yemək olmaz. Bunun hamısı yanlış fikirlərdir. Hər bir qidadan düzgün qədərində istifadə etmək lazımdır. Tamamilə razıyam. Əziz izləyicilərimiz, vaxtı çatdı bu pankekin dadına baxmağa. Buyurun. Çox dadlı və diyetik. Mən düşünürəm ki, bütün xanımlarımıza məsləhət verirəm ki, bunun dadını mütləq bişirib baxsınlar.
dəyərli izləyicilərimiz, ilk buraxılışımız da sonuna yetdi. Endirimlər və kampaniyalar barədə xəbərdar olmaq istəyirsinizsə, sosial şəbəkələrdə bizi izləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.